Gece saatlerinden başlayarak hava şəraitinin kəskin dəyişikliyi müşahidə olunur. Bakıda ve Abşeron yarımadasında güclü şimal-qərb küləyi gün ərzində devam edəcək. Küləyin maksimal sürəti ara 1 saniyədə 30-35 metre çatacaq. Akşam saatlerinden başlayarak küləyin tədricən zəifləyəcəyi gözlənilir. 6-sı səhər mülayim cənub küləyi ilə əvəz olunacaq. Bölgələrdə də 5-i gün ərzində qeyri-sabit yağıntılı hava şəraiti devam edəcək. Bəzi yerlərdə şimşək çaxacaq, ara 1 yağış yağacaq. Ayrı-ayrı yerlərdə isə yağıntının intensiv və güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı olunur. 6-cı səhər saatlarından başlayaraq yağıntının tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir.